fikirlər və sınaq barədə söhbət eləyək. Cəmlə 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 fikirlər və sınaq barədə söhbət eləyək. Belə də yoxlu danışmışam, söz də olur kəf kimi. Hər günümüz belə baxırdan balla keçir kəf kimi. Mübariz şəhid olub deyib içirik dəf kimi. Biz ağzınızla Qarabağ barədə söhbət eləyək. Biz ağzınızla Qarabağ barədə söhbət eləyək. Pişmişik. Bu dünya bir qazandı, biz qaynamışıq, pişmişik. Haradakı yaxşı dostlaşma var, orada yerləşmişik. Arif gəlib zəmanənin elə yerinə düşmüşük. Adam tapmırıq, qanacaq bağrədə söhbət eləyək. Adam tapmırıq, qanacaq bağrədə söhbət eləyək. Şair o deyir, sözünü deyir, amma təkrar eyləmir. Rəqibləri ilə Bala Əli ağzı rəftar eyləmir. Mübarizin igidliyini heç kim inkar eyləmir. O cür şərafətli qoçaq barədə söhbət eləyək. O cür şərafətli qoçaq barədə söhbət eləyək. Xiri davrı əsli yaxşı meyxana Teymur verir. Bunları baldar eyləyirəm, zavabını məcbur verir. İman elə neymətdir ki, hər bir adama nur verir. Ən qatı zülmətdə çıraq barədə söhbət eləyək. Ən qatı zülmətdə çıraq barədə söhbət eləyək. Şair odur ki, meclisdə toyda da arzulandı. Adı xiridar dilində həmməşə vurğulandı. Dünə tanış olmuşuq, deyir ürəyim bulandı. Bəlkə yataq sonra uşaq barədə söhbət eləyək. Bəlkə yataq sonra uşaq barədə söhbət eləyək. Düzlüyüsən başlığa qədər çoxdur yan insanlar.
sıxıb Düz deyirsən başlağadan çox deyən insan sıxıb Nə bilim ala əhmətlidən də həzi mehman sıxıb Müşmü qabahtan da qənim büz qara ruslan sıxıb Nə ehtiyac var ki o çağ barədə söhbət edir Nə ehtiyac var ki o çağ barədə Alay balayli diyan miyan gedir sənə davami Bir dən neşel baba olub yatda qalıb çalami Süzdə ağa səlim olub bizdə dağlı nizami Gəl qayıda 90-a sağ barədə söhbət edir Ey, bak, ya da, ben ilham arzu.